Bazar günündən başlayaraq problemlərimizin biri də əlavə olunub. Gürcistanın Dmanisi rayonunda baş verənlər hamımızı narahat edir. Bazar günü Sıvan xalqının bir qrup nümayəndəsi, yəni etnik baxımdan Sıvan olan insanlar onlarla, əlində dəyənəklə, taxtalarla azərbaycanlılara hücum edib. Həmin hücumdan çəkilmiş video yüz minlərlə insan tərəfindən izlənilib və bütün azərbaycanlıları narahat edib. Bundan sonra artıq dünən Dmanisinin mərkəzində yüzlərlə azərbaycanlı və qarşı tərəfin nümayəndələri toplanıblar, bir-birlərinə daş atıblar, polis onları aralamağa çalışıb, gün ərzində gərginlik davam edib. Və bu əlbəttə ki, bütün Azərbaycan xalqını narahat edib, yəqin ki, elə Gürcistan əhalisini də narahat edib. Nəyə görə bu baş verib və dövlət orqanları necə davranmalı idi? Əvvəlcə baş verənlərə münasibətimi müəyyənləşdirməkdən əvvəl vurğulamaq istəyirəm ki, Gürcistan Azərbaycan üçün strateji müttəfiq, tərəfdaş olan bir ölkədir. Və demək olar ki, Gürcistana münasibətdə Azərbaycanın daxilində ciddi bir fikir ayrılığı yoxdur. İqtidarlı, müxalifətli, bütövlükdə ölkə əhalisi Gürcistanı Azərbaycana dost ölkə kimi tanıyır və biz bir-birimizə çox lazım olan ölkələrik. Yalnız onu xatırladım ki, Gürcistanın xarici ticarət tərəfdaşları arasında Azərbaycandan artıq ticarət dövriyyəsi yalnız Türkiyə ilədir. Beləliklə, deməli, Gürcistanın xarici ticarətində Türkiyə birinci yeri, Azərbaycan ikinci yeri tutur. Bu da deməkdir ki, Gürcistan bu iki qardaş dövlətlə öz münasibətlərini hər zaman diqqətlə yanaşmalıdır. Azərbaycandan və eləcə də Türkiyədən Gürcistana milyardlarla dollarlıq sərmayələr qoyulub. Xüsusilə də Gürcistanın enerji resursları ilə təmin olunmasında Azərbaycanın müstəsna yeri var. Bütün ağır zamanlarında, sınaq məqamlarında Azərbaycan tərəfindən Gürcistan dəstəklənib. Eyni zamanda Azərbaycan üçün də Gürcistan çox vazgeçilməz bir dost, müttəfiqdir. Bizim enerji resurslarımız Gürcistan üzərindən dünya bazarına çıxarılır. Bizim üçün olduqca önəmli olan boru xətləri, həm neft, həm qaz boru xətləri Gürcistan ərazisindən dünya bazarına çıxır və ümumiyyətlə bizim üçün Gürcistan dünyaya, qərbə açılan bir pəncərədir. Yəni bu dövlətlər əslində o siyam ekizləri kimi bir-birinə bağlıdırlar və normalda heç bir siyasi qüvvə fərq etməz Gürcistanda və ya Azərbaycanda, əgər o doğrudan da dövlətinə, millətinə sadiqdirsə, hansısa bir xarici qüvvənin əlinin altında deyilsə, bu iki dövlətin münasibətlərini qorumağa meyilli olmalıdır. Bunu ona görə vurğuluyuram ki, biz Gürcistanda baş verənlərə münasibət bildirəndə, o cümlədən həm Azərbaycan hökumətinin, həm Gürcistan hökumətinin fəaliyyətini qiymətləndirəndə, heç kim bunu kontekstdən kənara çıxarıb bu dövlətlərin münasibətlərinə xələl gətirmək cəhdi kimi qiymətləndirməsin. Əsla. Kimsə buna cəhd etsə, bizim tərəfimizdən tənqid olunur həmin siyasi qüvvə. Biz bu dostluğa qətiyyən xələl gətirilməsini istəmirik. Amma xalqımızın gözəl sözü var. Örtülü bazar dostluğu pozar. Dostlar arasında gərək hər şey səmimi şəkildə açıq danışılsın. Problemləri örtbasdır eləməklə dostluğu uzun müddət qoruyub saxlamaq mümkün olmur. Ona görə də bazar günü Dmanisidə Azərbaycanlılara qarşı baş vermiş zorakılıqla bağlı biz danışmalıyıq. Örtbasdır eləməli bir məsələ yoxdur. Bəli, onlarla adam əgər etnik Azərbaycanlılara hücum eləyiblərsə, o adamlar vəhşicəsinə döyülübsə, bunun video kadrlarını yüz minlərlə insan görübsə, Gürcistan hüquq mühafizə orqanlarının vəzifəsi idi ki, həmin saatda artıq qanunu tətbiq eləsin, həmin zorakılığı həyata keçirilmiş insanlar anındaca təcrid olunmalıydılar, həbs olunmalıydılar. Müvafiq cinayət işi açılmalıydı. Bu olmadığına görə, burada operativlik təmin olunmadığına görə, artıq birinci günü Dmanisidə həmin o qarşı durma səhnələri yarandı. Həm azərbaycanlılar, həm o etnik Sıvanlar toplaşdılar, bir-birlərinə hücum elədilər, daş atdılar, polis çətinliklə onları araladı və həmin günü də, yəni dünənki gün ərzində də polisin əvvəlcə yanaşması yetərli olmadı.
Adamlar bir-birlərinə küt kəsici olmayan alətlərlə hücum edirlər, daş atırlar, amma polis yetərincə orada fəallıq göstərmir. Bilirsiniz, biz bilirik əlbəttə ki, Gürcüstan xeyli dərəcədə, xüsusən bizə baxanda çox demokratikləşib, amma demokratiya öz başınalıq deyil ki. Demokratiya insanların hüquqlarının, canlarının, mülkiyyətinin o şəkildə təhlükəyə atılması demək deyil ki, bunu yəni demokratiya ilə əlaqələndirmək olmaz. Gərək daha operativ reaksiya veriləydi. Və müəyyən müddətdən sonra, yəqin ki, həm Gürcüstan ictimaiyyətinin münasibətindən sonra, həm Azərbaycan ictimaiyyətinin münasibətindən sonra, dünən gün ərzində, günün sonlarında artıq Gürcüstanın Daxili İşlər Naziri, Milli Təhlükəsizlik Naziri bölgəyə gəldi, həmin narazı qrupların nümayəndələri ilə görüşdü, ciddi, adekvat bəyanatlar verdilər, qanunu pozan şəxslərə qarşı tədbir görüləcəyini bəyan elədilər və bu bizi razı saldı. Prinsipcə. Amma bir daha vurguluyuram ki, daha operativ hərəkət etmək lazım idi. Nəyə görə? Çünki Azərbaycanla Gürcüstanın dostluğunu istəməyən xarici qüvvələr var. İlk sırada elə Ermənistan başda gəlməklə, amma tək Ermənistan da deyil. Bilirik ki, bölgədə Azərbaycanla Gürcüstanın strateji tərəfdaşlığından narahat olan və çox nüfuzlu xarici qüvvələr var. Onlara bəhanə vermək olmaz. Bir halda ki, biz danışırıq sağlam məntiqlə, Azərbaycan və Gürcüstan dostluğunu qoruyub saxlamaq həm biz Azərbaycanlıların, həm Gürcüstanlıların xeyrinədir, mənafiyimizə uyğundur. O zaman gərək biz hər hansı bir bəhanə verməyək, boşluğa yol verməyək ki, kimlərsə bundan istifadə eləsin. Gürcüstanda yaşayan 100 minlərlə Azərbaycanlının taleyi hər zaman istər-istəməz bizim diqqətimizdə olacaq. Orada nə baş versə, Azərbaycan xalqının ovqatına bu təsir eləyəcək, münasibətinə təsir eləyəcək. Ona görə də Gürcüstandakı dövlət adamları, həmkarlarımız, siyasətçilər Azərbaycan xalqının bu həssaslıqlarını bilməlidirlər, nəzərə almalıdırlar. Azərbaycan dövlətini bugün təmsil edənlərin də boynunun borcudur ki, operativ qaydada, dostcasına, demirəm ki, münasibətləri pozaraq, dostcasına, amma bizim xalqımızın orada baş verənlərə həssas yanaşdığını Gürcüstanın müvafiq qurumları ilə dərhal danışmalıdırlar. Bunu ona görə indi danışıram ki, əslində şükürlər olsun bu mərhələ ötdü. Amma sabahı da var. Orada yaşayan yüz minlərlə Azərbaycanlı həm Azərbaycan-Gürcüstan dostluğunu simetliyə bilər, onları möhkəmləndirə bilər, sümükləşdirər o dostluğu. Həm də bizim münasibətlərimizə xələl gələ bilər onların taleyi ilə bağlı. Ona görə də biz bilməliyik ki, biz Azərbaycan və Gürcüstanın siyasətçiləri, dövlət adamları əlimizdən gələn hər şeyi eləməliyik ki, orada yaşayan Azərbaycanlıların hüquqları, mülkiyyətləri qorunsun, onlar incidilməsin və onların oradakı varlığı Azərbaycan-Gürcüstan dostluğunu daha da möhkəmləndirsin, nəinki bu iki dövlətin arasında ayrıcı bir faktora çevrilsin. Azərbaycan hakimiyyəti də bunu anlamalıdır, profilaktik siyasət aparmalıdır, elə vəziyyət yaratmalıdır ki, öncədən artıq orada Azərbaycanlıların ciddi problemləri olmasın, onların normal, bütün başqa Gürcüstan əhalisi kimi hüquqları təmin olunmalıdır, özlərinin realizə imkanları olmalıdır. Onlar orada sərbəst şəkildə siyasətdə iştirak edə bilməlidirlər, ictimai həyatda iştirak edə bilməlidirlər. Qanun onların canlarını və mal varlıqlarını qorumalıdır. Və Azərbaycan dövləti də burada maraqlı tərəfdir. Bütün dünyada belədir. Dövlətlər öz milli maraqlarını qoruyurlar, vətəndaşlarının maraqlarını qoruyurlar və soydaşlarının dünyanın harasında olursa olsun təəssübünü çəkirlər. Ona görə də əlbəttə ki, Gürcüstanda yaşayan Azərbaycanlılar Gürcüstan vətəndaşıdır və Gürcüstan dövlətçiliyinə çox sadiqdir. Bunu xüsusi vurğulamaq istəyirəm ki, Gürcüstanda çox müxtəlif xalqların nümayəndələri yaşayırlar. Amma Gürcülərdən sonra yəqin ki, Gürcüstan dövlətçiliyinə ən sadiq olan Azərbaycanlılardır. Ona görə bunu Gürcü dostlarımız, qonşularımız bilməlidirlər, qiymətləndirməlidirlər. Azərbaycan hakimiyyəti isə bu prosesi daimi diqqətdə saxlamalıdır. Və yeri gəlmişkən, Dmanisidə baş verənlər bir məsələyə də işıq saldı. Dmanisidən o yayılmış video görüntülərdə göründü ki, bölgə heç inkişaf eləməyib. Açığı, Sovetlər zamanında, hətta 70-ci, 80-ci illərdə ötən əsrin əlbəttə ki, nə vəziyyət var idisə,
biraz da dağılmış bir formada mən gördüm. Sanki bu son 10 illiklerin inkişafı bu bölgeye gelip çatmayayım. Elbette Gürcistan çok da zengin ülke değil ve yakin ki prioritet Tiflisin ve turistik bölgelerin inkişafı ile bağlıdır daha çok. Ama Azerbaycan kömək eləyə bilərdi. Bir halda ki biz danışırıq ki Gürcistan'da en büyük investorlardan biri Azerbaycandır. Azerbaycanlı oligarklar milyardlarla dolar pul koydular Gürcistan'ın iqtisadiyyatına. Dövlət investisiyası koyulur. Neye göre o investisiyanın əhəmiyyətli bir hissəsi Azerbaycanlıların yaşadığı ərazilərə koyulmasın? Hələ 90-cı illərdə Bakı, Tbilisi, Ceyhan, Bakı, Ceyhan, deməli boru kəmərinin çəkilməsinin müzakirəsi zamanı mən təklif eləmişdim ki, Gürcistan'da Azərbaycanlıların kompakt bir yerdə yaşadığı bölgələrdə neft ayırma zavodunun tikilməsi və başqa investisiya layihələrinin həyata keçirilməsi təmin olunsun ki, minlərlə soydaşımızın elə oradaca işlə təmin olunması müəyyənləşsin. Çox təəssüf ki, Azərbaycan hakimiyyətinin bu məsələyə soyuq yanaşdığı üzə çıxdı. Əlbəttə, indi Gürcistanda yaşayan soydaşlarımız üçün müəyyən yeni imkanlar yaranıb, onlar Gürcistan pasportu ilə bütün Avropada qapılar onların üzünə açıldı. Amma bizim üçün önəmlidir ki, onlar öz yurd yuvalarında, qədim vətənlərində yaşaya bilsinlər. Onun üçün orada iş yerləri olmalıdır. Gürcistanda yaşayan Azərbaycanlıların gələcəyinin o torpaqlarla bağlı olması üçün 3 məsələ həllini tapmalıdır. Onların hüquqlarına və mülkiyyətlərinə dövlət təminat verməlidir. Onların sosial problemləri həll olunmalıdır, iş yerləri olmalıdır regionda, region inkişaf etməlidir və onların Gürcü dövlətçiliyinə inteqrasiya olunması, orada özünü reallaşdırmasına imkanlar yaradılmalıdır. Onlar özünü həmin o demokratik Gürcistanın bir parçası kimi görə bilməlidirlər. Seçkilərdə fəal iştirak etməlidirlər. İctimai institutlar yaratmalılar, siyasi partiyalar yaratmalı və ya olanlarda fəal iştirak etməlidirlər. Bir sözlə, hesab edirəm ki, yaxşı haldır ki, Dmanisi'də yaranmış bu narazılıq azacıq gecikməklə olsa da yoluna qoyuldu. Amma bu bir siqnaldır. Azərbaycan və Gürcistan hakimiyyəti üçün siqnaldır. Biz heç bir boşluğa yol verməməliyik ki, regionda bu iki strateji, dost, müttəfiq dövlətin münasibətlərinə xələl gətirən hər hansı hadisələr, proseslər baş verməsin.